Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Yaşa görə pensiyaların orta aylıq məbləğinin 385 manata çatacağı proqnozlaşdırılır. Asfiber.com xəbər verir ki, bunu Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri Himalay Məmişov deyib. O qeyd edib ki, pensiyaların indeksləşdirilərək artırılmasından sonra staja görə pensiyaların orta aylıq məbləğinin 360 manata çatması gözlənilir. Qeyd edək ki, Prezident İlham Əliyevin sərəncamı ilə pensiyalar artırılıb və əlavə olaraq pensiyaçılara 2022-ci il üzrə 200 manat məbləğində maddi yardım ayrılıb. Dolların lira qarşısında dəyəri 0.32% artaraq 13.63 lira təşkil edib. Margin az xəbər verir ki, Federal Ehtiyatlar Sistemi və Avropa Mərkəzi Bankının faiz artıracaqları ilə bağlı gözləntilər dolların məzənnəsinə təsir edir.